Kurbanlıqdan sonra ət kəsimi yerlərində yaranan mənzərə müqəddəs bayramlarımıza da necə münasibət bəslədiyimizi ortaya qoydum. Natəmizlik sanki bəziləri üçün adət effektini yaradıb. Kəsti, satdı və salam. Gerisi onlar üçün maraqlı deyil. Qurban bayramından sonra geriyə qalan mənzərə heç də ürək açan olmadı. Kəsim məntəqələrində antisanitar vəziyyət, qanunsuz ət satışı və daha nələr nələr. Görüntülər Dövlət Baytarlıq Nəzarəti Xidmətinin keçirdiyi yoxlama zamanı üzə çıxdı. Sahibkarlar isə ənənəvi olaraq yenə də bəhanə tapdılar. Kimi ələyəğə düşüb nöqsanları örtbasır etməyə çalışdı, kimi də olmayan təmizliyi sübut etməkdə israrlı göründü. Təmizdir də oranı. Qoyun mal satılan yeri olurlar da. Yeri atırsın. Bayrama görə ilərdir. Da indi bu indən sonra olmur, gör neçə illərdə bura işləyir. Bayrama görə belə qaçışıqlıq. Bir dənə pisçiyini tutdun ki, nə burada bir dənə səliqə-səman yoxdur. Yerdə gör təmiz bir dənə zibil qabı var. Hamısı yığmışıq səliqəyini, indi daşıyırdı. Qurbanı bir gün qurtarmıyor. Yoxlamalar zamanı həmçinin ət kəsim məntəqələrində dezinfeksiya işləri də aparıldı. Bu işlər paytaxtla yanaşı Sumqayıtda da həyata keçirildi. Qanun pozuntusuna yol verənlər isə inzibati qaydada cərimələndi və dükanların fəaliyyəti dayandırıldı. Bunlar haqqında da tədbir görüləcək, onlar buradan götürüləcək və dezinfeksiya işləri aparılacaq. Sahibkar barəsində inzibati xətalar məcəlləsinə uyğun olaraq qanunun yol verdiyi yüksək həddə onlar inzibati qaydada cərimələnəcəklər. Qanunsuz satış yeridir, bugün bunlar ləğv olunacaq. Qeyd edək ki, kəsim yerlərində dezinfeksiya işləri və yoxlamalar növbəti 2 gün müddətində davam edəcək. Əhməd Məmmədov, Ramin İsmayılov, ATV Xəbər.